Paytaxtın Nərimanov rayonu, Gənclik metro stansiyasının yaxınlığında və Xırdalan şəhəri Heydər Əliyev prospekti 41A ünvanında kənddən şəhərə həftə sonu yarmarkaları təşkil olunub. Yarmarkalarda 40-dan çox regiondan 80-ə yaxın fermer 80-dən artıq çeşiddə kənd təsərrüfatı və qida məhsullarını satışa çıxarıb. Yarmarkaların təşkilində əsas məqsəd yerli fermerlərin yeni satış bazarına çıxışını, eyni zamanda şəhər sakinlərini təbii, mövsümü kənd məhsulları ilə tam təmin etməkdir. Məhsulların təhlükəsizliyi və keyfiyyətinə isə Qida Təhlükəsizliyi Agentliyi nəzarət edir. Hər hansı məhsulun keyfiyyət göstəricilərini öyrənmək istəyən alıcılar ərazidə fəaliyyət göstərən səyyar qida laboratoriyalarına müraciət edə bilərlər. Əsasən bura mən bal və bal məhsulları çıxartmışam və bir də sitrus məhsulları çıxartmışam. Limondur, mandarindir, apelsindir və bu məhsullardır. Balın demək çeşidlərinə görə qiymətlər dəyişir. 25 manatdan 40 manata kimi satılır ballar. Yəni çeşidə hər balın öz çeşidinə görə qiymətləri ayrı-ayrıdır. Haranın balıdır? Bu əsasən bu lerik asara balıdır. Hələ ki baxıram. Baxıram amma qiymətlər yaxşıdır. Ümumiyyətlə birinci dəfədir bura gəlirsiniz yoxsa? Hə, birinci dəfədir gəlirəm. Nəyin dalınca gəlmisiniz bu gün? Elə baxıram, maraqlanıram, meyvələrə əsas baxıram.